WhatsApp-da dostlarla yazışarkən stikerlərdən istifadə etmək əyləncəli və maraqlı yazışmalara səbəb ola bilir. WhatsApp-da bir müddət əvvəl gələn şəxsi stiker funksiyası isə bu əyləncəni bir az da artırır. Bugün dünyanın ən məşhur mesajlaşma tətbiqi üçün stiker yaratmaq və onun istifadəsindən danışacağıq. Azərselin təqdimatında Tech Tips rubrikasını izləyirsiniz. Tətbiqin istifadə prosesi çox sadədir. İlk öncə Personal Stickers for WhatsApp tətbiqini endirirsiniz. Sonra isə bu tətbiqə daxil olub sağ aşağı hissədə yerləşən əlavə düyməsinə basırsınız. Sticker paketinizə ad qoyduqdan sonra foto ikonasına basıb qaleriyanızdan istədiyiniz şəkli seçirsiniz. Minimum 3 şəkil əlavə etdikdən sonra isə stickerlər avtomatik olaraq WhatsApp-ın sticker bölməsinə əlavə edilir. Personal Stickers for WhatsApp tətbiqi istifadəçilərə şəklin sticker olacaq hissəsini yerindəcə kəsməyə imkan vermir. Buna görə alternativ tətbiq Sticker Maker-dən istifadə edə bilərsiniz. Sticker Maker-ın da istifadə qaydası çox asandır. Tətbiqə daxil olan kimi əlavə et düyməsini sıxıb istədiyiniz şəkli seçirsiniz. Burada digər tətbiqdən fərqli olaraq şəklin stikerə çevriləcək hissəsini kəsib götürmə imkanı var. Öz maraqlı stikerlərinizi yaradıb rəy bölməsində bizimlə bölüşün. Daha çox faydalı məlumat üçün kanalımıza abunə olmağı və Instagramda bizi izləməyi unutmayın.